Ağcabədi rayonu Ağabəyli kəndindəyik. Yaxınlıqda Atena süd zavodu var. Gördüyünüz kimi buradan arx gedir. Süd zavodunda bütün qalıqlar, kanalizasiya sistemi arxa axıdılır. İyi səhərə qədər bizi qoymur yataq. Tezdən duranda gəlir. Axşamüstü gəlir, dittili gəlir, milçək gəlir. Yay oldu, pəncərəmizi aça bilmirik. İyicə. Konteyneri taxan otururuq evdə. Patrola çıxa bilmir. Gələn zibildir bax o. Baba oradan körpüdən tökülür. Zibil hamısı buradadır. Axan yer yoxdur. O vaxt oraya ilə durpa çəkiblər göy yer altı. Yer altı durpa ilə gedib aynı tökülürdü. Onu da qabağa göz tutulur. Hamısını deyib bax oradan açıb tökülürlər ora. Əziyyət çəkirik bunun içindən. Kanalizasiyasıdır, aparatdır, pendirin suyudur. Hamısı axır bu kanala. Qazancımız həkimlərdə, xəstəxanada. Kölə çıxa bilmirik. Azalıqdır, hələ keçən ilidir, iniş ilidir. Bura heç kəs gələ bilməzdi. 3-4 dəfə deyir, ya lazımız tədbirə görəcəyik, görürlər, güya kanalizasiya çəkiblər. O durpanın ağzı tutulub da boşdurlar kanala. Neçə dəfə şikayət eləmişəm mənim özümdə. Bir həftədir, qardaş, düzəlir. Bir həftədən sonra 2 gün, 3 gün buraxırlar. Gedirəm, zəng eləyirəm özlərinə. Çıxardılar, orada bir motorlar var. Onu düzəldilər təzən bir də. Bu kanalda doluydu bu alıq. Onu da qırdılar. İyidən baş çatdı. Kimə də deyirsən, deyib ki, hə, yaxşı, düzəldəcəyik. Boy səhər dursan ki, su ağappaq elə biləngin lığmadır, dəl lığma. Bu kanal quru suyu çəkmək üçündür. Axan su deyil. Kanalizasiyanı çəkib aparmayıb, qoyub bura kanala fikirləşməyib ki, burada millət yaşayıb. Zavoddur da. Qoy işləsin. Amma bu kanalizasiyanı çəksin, aparsın yerinə, yurduna aparandan sonra sən də rahat ol, mən də rahat olum.